Davam edirik. Son illər ölkə ərazisində taxılçılığa artan maraq, elit reproduksiyalı arpa buğda və başqa dənli bitkilər üzrə toxumçuluğa daha məhsuldar növlərə tələbatı da xeyli artırıb. Və bu məqsədlə unudulmaqda olan sortların yenidən bərpasına başlanılıb. Taxılçılıqla məşğul olan fermerlərin üzləşdikləri ən böyük çətinlik toxumun məhsuldar əkin prosesində istifadə edilən gübrə və dərmanların keyfiyyətli olmasıdır. Zaqatalada artıq 2 ildir fəaliyyət göstərən toxum istehsalı müəssisəsi də elit reproduksiyalı toxum istehsalı, idxalı və satışı, o cümlədən gübrə, dərman və kənd təsərrüfatı texnikasının idxalı kimi funksiyaları yerinə yetirməklə fermerlərə dəstək verir. Toxum bazasını yaratmaq məqsədi ilə Respublikanın müxtəlif rayonlarında ümumilikdə 600 hektar sahədə elit reproduksiyalı arpa, buğda, tritikali və raps bitkiləri əkilib. Bu il əkilən sahələrdən hər hektar üzrə 65 tam %70 sentiner məhsul götürüləcəyi gözlənilir. Aprel ayında havaların biraz yağmursuz keçməsi, burada dəmiyə şəraiti olduğu üçün bir balaca bizə təsir elədi, amma sonradan yağmurların normasının düzəlməsi bitkinin inkişafına tam kömək etmiş oldu. Aparılan agrotexniki tədbirlər nəticəsində məhsuldarlıq yüksəkdir. Haradasa 65-70 sentin arası məhsulun olacağı gözlənilir. Sınaq əkin sahələrində 18 adda yeni növ buğda, arpa, tritikali və raps bitkilərinin əkini həyata keçirilib. Bu sınaq işlərinin aparılmasında əsas məqsədimiz yeni sortların yerli hava iqlim şəraitinə uyğunlaşmasını, xəstəliklərə və digər parametrlərə qarşı davamlılığını öyrənməkdir ki, buradan aldığımız nəticələr də gələcək perspektivdə işimizi planlaşdırmaq üçün bizə yardımcı olur. Bütün dünyada, eləcə də ölkəmizdə dietik una tələbat xeyli artıb. İllər öncə Azərbaycan dietik unun istehsal edildiyi tritikali dənli bitki sortunun əkini üzrə liderlik etdiyi halda, son 30 ildə bu bitki tamamilə unudulmaqdı idi. Tritikali bitkisinin genofondda olan samur sort üstündə geniş işlər gedir. Biz mütəxəssislər artıq hal-hazırda geniş fikir mübadiləsi ilə bu sort üstündə işləyirik. Gələcək kəndli fermer təsərrüfatı inkişaf etdirmək üçün həqiqətən yüksək məhsullara malik olan bir sort kimi püxtələşdirmə üzə çıxarmağa işlər gedir. O cümlədən bu sort üstündə yeni işlər getməklə qənnadı sahəsində uzun müddətdə yeni bir texnoloji işlərdə bərpa olunmasında, görülməsində məhsullar sort kimi qiymətləndirilir. Müəssisəmiz öz fəaliyyətində hər zaman qabaqcıl ölkələrin texnologiyalarını öyrənir və öz işimizdə tətbiq etməyə çalışırıq. Belə ki, bu il Azərbaycanda bəlkə də ilk dəfə olaraq taxılçılıqda biz KAS 32 maye gübrəsinin, eyni zamanda müxtəlif yeni üsullar, torpaqların işlənməsində yeni texnologiyaların tətbiqi ilə məşğuluq. Bununla yanaşı müəssisə müxtəlif rayonların iqlim şəraitinə uyğun yeni sortların yetişdirilməsi üçün də müşahidələr aparır.